Hazırda müharibənin bu gedişatı nə vəd eləyir? Xüsusən payızda sentyabrın 1-dən etibarən daha fərqli bir strategiyanın olacağı qeyd olunur. Krımla bağlı, başqa istiqamətlərlə bağlı Ukrayna addımlar atacaq. Necə gedir müharibənin bu mərhələsi sizcə? Ukrayna qarşıya qoyduğu bir strategiya var. Təbii ki, burada NATO dövlətlərinin qərargahlarının və generalların iştirakı ilə və konsultantların iştirakı ilə bu ölçülüb, biçilib, hazırlanıb. Bəzən mən eşidirəm mətbuatda da, bizim ekspertlər arasında da belə fikir var ki, Sevinç xanım, güya bunlar həvəskar hərəkətlərdir, əvvəldən hesablanmayıb, sadəcə media effekt vermək üçün PR gedişlərdir, yəni bu Kursk oblastına girməyi, Ukrayna ordularının və s. Amma əsla belə deyil, uzun müddət hazırlanmış bir strateji gedişdir və mərhələ-mərhələ həyata keçirilir. Ukrayna ordusunun sürətli irəliləməsi üçün heç bir maneə yox idi əslində bu son 3 həftə ərzində. Sadəcə sürətli irəliləmə Ukraynanın özünün qoşunlarını kül etməyi, əritməyi mənasında, yəni boş yerə əritməyi mənasına gələ bilərdi. O zaman Ukrayna, xatırlayırsınız, sizinlə birinci görüşümüzdə hələ proses təzə olmuşdu. Mən dedim ki, Ukrayna o ərazilərdə yerləşmək üçün artıq əvvəlcədən coğrafiyanın verdiyi, təbiətin verdiyi imkanlardan yararlanmaq istəyəcək və orada müdafiə, istehkam işləri dərhal başlayacaq. Artıq görürsünüzmü, Seym çayının 3 körpüsünü vurub, arxasında 3000 əskəri rehin almaq, əsir almaq kimi bir strategiya uyğulayırlar və demək olar ki, artıq bunu həyata keçirə bilirlər. Bu isə o deməkdir ki, bunlar əvvəldən orada, yəni, biraz da bəlkə də banal səslənir və yaxud da ki, çox sadə səslənir. Tamaşaçılarımız bilməlidir ki, Ukrayna kəşfiyyatı, NATO kəşfiyyatı ilə bir yerdə o Seym çayının üstündəki 3 körpünü əvvəldən nəzərə götürmüşdülər və onların vurulması da nəzərdə tutulmuşdu. Oradakı qoşun sayını da bilirdilər. Yəni, o Seym çayından Ukrayna sərhədi arasında qalan Rus qoşun qüvvələrini də bilirdilər. Və o təbiətin onlara verdiyi imkanlar ki, həmin istiqamətdə nəqliyyat qovşaqları, dərələr, təpələr, yarğanlar, nə varsa, yüksəkliklər deyək ki, onların hamısını nəzərə alıb və orada böyük bir istinadgah qurmaq üçün, platstarm qurmaq üçün istifadə edə bilərlər və hal-hazırda da onun üstündə iş gedir. Yəni, doğru olan odur ki, təbii mən hərbi ekspert deyiləm, amma biz ekspert olaraq hərbi tarixi də nəzər yetiririk. Zaman-zaman bilirik, hara qədər gedə bilərlər, harada dayanmalıdırlar. Bir də burada İkinci Dünya Savaşının da təcrübəsi var axı. Həmin dövrdən bu yana yaranmış infrastruktur var, dəyişikliklər var təbii ki, həmin istiqamətdə. Bunların hamısını nəzərə alsaq, Sevinç xanım, doğru taktikadır. Qazınıb oturmalıdırlar, o ruslarımız, akapatsanadır. Qazınıb oturmalıdırlar və hava hücumundan müdafiə sistemlərini orada qurublar. Bilirsiniz, artıq o qədər rusların o söz olmasını dersk hərəkət edirlər ki, Rusiyanın ərazisində olmaqlarından əlavə savaşın bu ötən 2 il yarım ərzində davam edən savaşın ən böyük, ən geniş çaplı dron hücumunu Moskvanın üzərinə etdilər. Təbii ki, bu tək dronla bitməməlidir. Uzaq vuran mənzilli raketlər gəlməlidir ora, o istiqamətdə. Və İngiltərənin keçmiş baş naziri də bunu xahiş elədi. Özü video çəkdi, dedi ki, verin, icazə verin o Storm Shadow ilə vura bilsin. Kursk AES-i götürə bilsələr, hansı ki bu çox uzaqda deyil, məncə götürə biləcəklər. Bu şəkildə doğru addımlarla onlar öz hədəflərinə çatacaqlar.